Bakıda bir muzey var. Azərbaycan xalçaların növləri. Значит, burada basırsan Gəncə, Qazax. Sonra Qazaxda var Salahlı. Basırsan bura və oxuyursun. Bədli xüsusi. Salahlı xalçaları əsasən iki variantda hazırlanır. Birinci variant namazlıq xalçaları ilə təmsil olunur. Ara sahənin kompozisiyası ilə iri dördbucaq fiqura formalaşır. Salahlı xalçaları 2-6 metr ölçüdə olurlar. Böyük ölçülü xalçalar nadir hallarda rast gəlmək olar. Burada salahlı xalçalardır. Baxırsan. Qurtardı. Burada Qarabağımız, Tərtər, Ağdam, Xocalı, Xankəndi, Xocavənd, Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa, Laçın, Kəlbəcər. Xalça xəritəsi. Qoy hələ şey, salahlı qalsın. Gəl. Qalsın.